Bir məhsuluq verəcəm sizlərə dostlar. Gözünüz başınız aydın olsun. Azərbaycan da bir Tarix Şurası deyilən bir qurum var. Bunların böy əsərləti 5-ci kolondurlar. Bunların Azərbaycanla heç bir əlaqəsi yoxdur. Hansı vəsaitli şəxslərdir? Tarix şurasında bir dənə də olsun ictimai təşkilatın nümayəndəsi yoxdur. Yəni olsa da faydası yoxdur, çünki qeyri-hökumət təşkilatları da hamısı hökumətin öz əlindədir. Yəni sifarişləndir. Tutalım mən 2 e, ilə yaxındır. Qeyri-hökumət təşkilatının qeydiyyatdan keçmək istəyirəm. Keçə də bilmirəm. Mənə icazə vermirlər. Amma ölkədə minlərlə qeyri-hökumət təşkilatı keçidə qeydiyyatdan. Onlar da hamısı şərtləndir. İmzalanır, qardaş. Gəl bura qolsa. Boynu keçir ipə, keçdir ipə. İndi gedə bilərsən. Bundan sonra artıq hərəkət eləsən, altından tabletqan vururam, bu asala qazarsan. Nəsən? Bitdi məsələ bundan da. Normal ictimai təşkilatlardan gedir. Qardaş, bu ora bir müxalifət nümayəndəsidir qoyunda. Ora bir ölkənin ağsaqqal ziallarının, alimlərindən, müəllimlərindən, həkimlərindən də qoyunda. Bu Tarix Şurası nəyə əsaslanır? Vaxt Hər şeyin qiyməti qaldı. Gətirdilər bu günlərin verdilər. Avtobusun və metronun qiymətləri qaldı. Gözümüz aydın olsun. Nəyin müqabilində? Bu hökumət mənə nə verir ki, onun müqabilində də qiyməti artırır?